Bismillahir-rahmanir-rahim. Və bihə nəstaîn və huve xeyr nâsir və muin. Salam dəyərli dostlar, tamaşaçılar. Bir daha sizi mübarək Ramazan ayında xoş gördük. Allah ibadətlərimizi, təəttürlərimizi qəbul eləsin. Gəldik qədir gecələrinə çatdıq. Artıq bu gün bu gecə birinci qədir gecəsidir. Allah bizi bu gecədə bağışlananlardan eləsin. Allah Qurani-Kərimdə buyurur: "Nəzəlnahu feylailətil qədir". Bu gecə Qədir gecəsidir. Qurani biz Qədir gecəsində nazil etdi. "Inna anzalnahu feylailətil mubarakə". Bu gecə bərəkətli bir gecədir. "Fiha yufraqu kullu amrin hakim". Allah deyir, bu gecədə insanların taleyi yazılır. Qədir sözünün mənası da budur. İnsanların bu bir il müddətindəki taleyini bu gecədə yazılır. Bu gecə təyin olunur. Bütün insanların istər mömin olsun, istər qeyri mömin olsun, cinayətkar olsun. Allahu Taala bu gecədə bağışladığı insana elən nemət verir ki, həm dünyada xoşbaxt olsun, həm axirətdə. Əgər bu gecədə bir insan bağışlanmasa, Allahın razılığını əldə etməsə, Allah ola bilsin ona çoxlu nemətlər də versin, onun üçün qapıları da açsın, amma nəticədə onun xeyrinə olmayacaq. Quranda Allah Tala ta deyir falan: "Mən nəsü məzkiru bihi, fətəhnə əleyhim əbəbə kullə şey". Anam surəsinin 44-cü ayəsində buyurur: "Əgər biri Allahı tam unudarsa, xəbərdarlıqlara əhmiyyət verməsə biz bütün qapıları üzünə açarıq. Bu gecədə bütün insanların əməlləri nəzərə alınaraq qiymət verilir. Alimlərimiz buyurur, gecənin gecələri içində birinci gecədə Allah Taala əməlləri əməllərə ölçü qoyur. İnsanın əməllərini yaxşı pisini nəzərə alır. Məsələn, fərz edək, hər hansı bir cinayət baş verib. Müstəntiq birinci mərhələdə o cinayəti törədən insanın bütün o hərəkətlərini qeydə alır. Harda cinayəti törədib, hansı halda törədib, anlaqlı olub, olmayıb, təkdir, yoxsa yox, məcbur olub bir şeyə ya özü öz ixtiyarı ilə eləyib sifarişçisi var ya yoxdur bütün bu məsələləri nəzərə alır bunun üçün bir del açır. Eee ikinci mərhələdə isə istintaq müddətində indi 5 aydır bir ildir az çox bu müddətdə daha dəqiq bunun bütün bu işlərini bu cinayətini araşdırır və buna qiymət verir deyir bu şəxsin cinayətinə bu maddə düşür. Bu maddə eee bu şəxsə aiddir. Onu hər hansı bir maddə ilə təsvir eləyir. 3-cü mərhələdə isə artıq prokuraturadır, xüsusilə hakim onu təsdiqləyir. Onun müstəntiqin və prokurorun ittihamçının məhkəməyə verdiyi o delanı, o ittiham aktını Hakim təsdiqlir 3-cü mərhələdə. Bu üç gecədə alimlərimiz deyir, Allah Taala da insanların əməlini qiymətləndirir. 1-ci mərhələdə bütün əməlləri nəzərə alır. Bu günahı elib, bu şəraitdə elib, bu yaxşı işi görüb filan şəraitdə elib, niyyəti safdır, saf deyil. Bütün əməlləri Allah Taala 1-ci gecədə nəzərə alır o şəxsi qəbul edir qəzdir gecəsində Allahı istəyib Allaha dua edib Allah onu birinci qədir -qəd gecəsində qəbul edir. Onun əməllərini nəzarətə götürür, ona ölçü qoyur. 2-ci mərhələdə ona qiymət verir. 3-cü mərhələdə artıq təsdiq mərhələsidir. 3-cü gecə, axırıncı gecə. Ona görə də Qur'an-ı Kərimdə, xüsusilə peyğəmbərimizin Əhləbeytin kəlamlarında müsəlmanların insanların Qədr gecəsində Allahdan öz hajatlarını istəmələri, dua etmələri, bağışlanmaq istəmələri tövsiyə olunur. Çünki bir ay Ramazan ayıdır. Bu 20 gündə, 19 gündə hər bir insan ə oruç tutan öz mənəviyyatını saflaşdırmaq üçün, günahlarını bağışlatdırmaq üçün, yaxşı əməllərini, salih əməllərini artırmaq üçün səyyəd ibtilaş edib bu ay da ən münasib və uyğun aydır. Oruç tutub, sadəqə verib, iftar verib, dua oxuyub, müəyyən günahlardan uzaqlaşıb öz günahlarını yüngülləşdirib və yaxşı əməllərini artırub. Gəlir ayın axırına Allah Taala artıq onun yaxşı əməllərini nəzərə alıb onun səhflərini, günahlarını bağışlamaq istəyir. Bizə ona görə tövsiyə olunub ki, biz bu ayda dua eləyək, sədaqə verək, iftar süfrəsi açaq, Quran oxuyaq, bir aya oxumaq digər aylarda bir Qur'anı xətm etməyə bərabərdir. Ona görə Allah güzəşt edir. İstir insanların bağışlatdıra, onlara yaxşı qiymət verə. Biz birinci gecədə Allahın qonaqlığındayıq. Allahutaala bizim əməl dəftərlərimizi götürür, delamızı götürür. İkinci gecədə artıq ona On tayinli yerəcəy, qiymət verəcək, 3-cü gecədə də təsdiqlənəcək. Bu gecələrdə Allah bizə fürsət verir. Biz dualar etdikcə, Allah'a yaxınlaşdıqca mənəviyyatca, mənəviyyat baxımından Allah'a yaxınlaşdıqca Allah Taala təbii olaraq bu ay da güzəş ayıdır, rəhmət ayıdır, bizə daha yaxşı qiymət verməyə çalışacaq və bizi bağışlamaq istəyəcədir. Təbii olaraq vəzifəmiz də vardır. Allah bu gecədə, bu gecədir Qədir gecəsi. Yəni təqdir olunur, sənin tədbirin tökülür. Nəticə möminlərə aidd deyil, müsəlmanlara aidddir, bütün insanlara aidddir. Əlbəttə, o insanlar ki, İslamdan xəbərsizdirlər, xəbərləri yoxdur, təbii olaraq ağahlıqları olmadığı üçün Allah ulaçım biraz yüngül tutar. Eee, onlar məlumatсызdılar, amma müəyyən şeyləri bilirlər. Bütün insanlar bilir, bütün bəşər bilir, anlayır ki, nə etmək olar, nə etmək olmaz. Bu gecə Qədir gecəsidir. Bizim üçün tədbir tökülür, taleyimiz yazılır. İkinci mübarək bir gecədir. Allah Taala burada bizim əməlimizi bərəkətləndirir. Bu gecənin bərəkəti var. Bir gecə Leylatul Qadr xeyrün min əlf şəhr. Min aydan üstündür. Bir ömürdən üstündür. 80 82 yaşdan 3 ildən daha xeyirlidir. Allah deyir daha xeyr, daha faydalı. Yəni bu qədər bərəkətlidir. Bir gecədə insan 80 ildə, 85 ildə eee çata bilmədi, əldə edə bilmədiyini əldə edə bilər. Allah Teala Ra'd surasının 39-cu ayəsində buyurur: "Yemhulllahu ma yasha'u ve yuthbit ve 'indahu ummul kitab." Allah istədiyini pozur və istədiyini yazır. Ana kitab Allahın yanındadır. Bu ayət çox önəmli bir ayədir. Bu gecədə Allah Teala bizim səhvlərimizi pozmağa hazırdır və yaxşı əməlləri yazmağa və daha da ə, yaxşı qiymət verməyə hazırdır. Çünki özüdür bir ayə oxumaq, bir Qurani oxumağa bərabərdir. Sadəqə versəniz bu qədər savab var. Dua etsəniz vəzdasə aləki amade anni fa inni qaribun ucubdur davatədən. Allah yaxındır. Dua etsəniz Allah yaxındır. Bu gecə daha ə, rahat, daha tez qəbul eləyir. Allah rahmet qablarını bəşərin üzünə açmışdır. Peyğəmbərimiz bu ayə haqqında Rəsul surəsinin 39-cu ayəsi haqqında belə deyir. Allah istədini yazır və istəyəni pozur. Bunu təfsir edərkən belə buyurur. Ya Ali laqarranna əynəykə bi təfsirihə və laqarranna əyn ümməti bə'di bi təfsirihə. Deyir, ya Ali mən bu ayəni indi Təfsir etməklə bu ayəyə məna verməklə həm sənin, həm məndən sonra gələn ümmətin gözünə işıq verəcəm. Onların gözlərini nurlandıracağam. Yəni deyəcəm bu ayə nə demək istəyir. Yamhullahu ma yasha və yutbit. Allah istədiyini yazır və istədiyini pozur. Peyğəmbərimiz buyurur: "Əs-sadaqatu ala veciha". Sadəqə vermək şərtlərinə uyğun sədaqə vermək. Əssadaqətu ala vəcha, yəni şərtlərinə uyğun sədaqə vermək. Sədaqə verdin görə minnət qoymayasan, niyyətin xalis ola. La tubdilu sadaqətukun bil manni vəl ədə, Allah Quranda deyir, minnət qoymamalısan, niyyətin saf olmalıdır. Əhline verməlisən. və s. Peyğəmbərimiz buyurur ki, sədaqə verməy İnsanın günahlarının bağışlanmasına gətirib çıxardır. Yəni insanlara əl tutmaq, xüsusilə kasıb təbəqəyə kömək etmək bu gecədə bağışlanmağa səbəb olur. İnsanı Allah bağışlayır çünki o insanlarla paylaşır, insanlarla bölüşür, insanlara kömək eləyir. Peyğəmbər nə deyir? Sədəqə təsirlidir. Yəni Allah sənin günahını pozmaq üçün bəhanə istəyir. Dir. Sədaqə versən, Allah sənin səhvini pozacaq. Səhvini bağışlayacaq. Günahını əf edəcək. Və birrül valideyn. Peyğəmbərimiz deyir, ikinci validənlilərə yaxşılıq etməkdir. Validənlərin qulluğunda durmaqdır. Və la təğulləhum üff və la tənherhuma və qul lehuma qawlan karim. Onlara üff deməyin. Onlara kərim söz deyim. Yəni onların o yaşına, başına çəkdiği, çəkdikləri o əziyyətlərə layiq onlara münasibət bəsləyin. Vəllahumma janaḥa zulm minar <laughs> rahma. Öz rəhmat təvazü, mərhəmmət qanadlarınızı onlar üçün açın valideyinin razlığını əldə etmək valideynə diqqət səbəb olar Allah bu gecədə günahları bağışlayar. Peyğəmbərimiz buyurur. Yəni bir insan valideyninin razlığını alsa, valideynin qulluğunda dursa, Allah onun günahlarını pozar, yamhulllah ma'isha. Peyğəmbərimiz buyurur. Bu ki deyir Allah günahları pozar, səhfləri pozar, onun taleyini yaxşı yazar valideynə ə, qulluq etməklə valideynin razılığını əldə etməklə buna nail, o, nail olmaq olar. Baxın nə qədər məsələ mühüm bir məsələdir. Peyğəmbər deyir ki, mən bu ayəni təfsir etməklə sizin gözünüzə işıq verəcəm. Gözünüz aydın olar. 1-ci sədaqə. Kömək edin insanlara. 2-ci valideynin qulluğunda durun. Qoy Allah sizin taleyinizi yaxşı yazsın. O səbəblər Allah sənin səhvin bağışlayar, günahını bağışlayar. Və istinaul məruf. Yaxşı işlər görmək. Körpü salırsan, məscid inşa edirsən, dinə kömək eləyirsən, məzlumin yanındasansa, bütün yaxşı işlər. Bunlar səbəblər olar ki, Allah sənin ə günahları vəffə elə. Mən verilişin əvvəlində dedim, dedim istintaqda bir cinayətkarın ə, cinayəti o törətdiyi, o əml araşdırılarkən onun sonradan yaxşı əməlləri nəzərə alınıb qiymət verilir. Sonda məhkəmədə onun əgər başqa yaxşı işləri varsa, bu cinayətdən savayı, mütəbiq olaraq yaxşı işləri var. Əgər ünumdə önəmli bir işləri varsa, cəmiyyətə xeyirli olubsa, o nəzərə alılır. Xüsusilə Allah təala bunu nəzərə alır. Peyğəmbərimiz buyurur ki, əgər insan sədaqə verərsə, sonra valideyin quluunda durarsa, digər yaxşı işləri görərsə, yahulush şiqau saadam. Badbəxt insan xoşbəxt ola bilər. Yəni bu əməllərin nəticəsində. Və yazidu fil umr onun ömrü artır artarlar. Ömrünə Allah bərəkət verər. Ve yaqi masarə's-sū. Allah onu pis yerlərdə qoruyar. Onu pis ölümdən, eee, hifz eləyər. Qoymaz elə qəflətən ölüsün, getsin, pis vəziyyətdə ölsün. Baxın, ə, peyğəmbərimiz nə dedir? Allah deyəndə ki, mən pisləri pozuram. Mən həm pozuram, həm yazıram. Allah Taala günahlarınızı bu əməllərinizin sayəsində pozar və yaxşı əməllərinizi qeyd eləyər. Və ayədə var. Bəzən Allah Taala insana görə niyyəti saf olsa, yubeddilullah sayyiətim hasanat. Hətta onların pis əməllərini yaxşı əməllən əvəz eləyər. Niyyət əgər sonra düzəlibsə, insan səhv edib bilməyib Sonra niyyətini düzəldir. İşləri Allahı xatir görür. Allah deyir: Onun hətta pis əməlinin məqamında ona yaxşı əməl verər. Alimlər deyir ki, təzə üstündə bitən gülə bənzəyir. Çox təəccüblü, təzəy hara, gül hara. Əgər niyyət saf olsa, o sənin təzəyün üstündə pis əməlin üstünə Allah yaxşı əməl bitirər. Onu yaxşı əməllə əvəz eləyər. Bu gecə bilirsiniz ki, Həzrət Əli əleyhissəlamın zərbətләнən gecəsidir. Çox önəmli bir hadisə baş verdi bu gecədə, Ramazan ayında. Mən inşallah 2-ci gecədə də bu barada geniş və ətraflı danışaram. Bunu qeyd eləyim ki, Ramazan ayı Allahın rəhmet ayıdır, bərəkət ayıdır. Əli əleyhissalam -əl -əl da Allahın yer üzündə elçisidir. Baxın, Allah bizə bütün bəşərə bunu allatmaq istəyir. Bunu mesaj verir ki, görün bir ay ki, Allahın rəhmet ayıdır. Allah xətakarları, cinayətkarları bağışlamağa hazırdır. Bir ay ki onda Qədr gecəsi yerləşir. Qədr gecəsi 1000 aydan üstündür. Görün Əli əl-əsrəvün əhləbeytün düşmənlərinə qədər azğındılar. Nə qədər bunlar çaşıblar. Buların azğıllıığı nə qədər aydındır ki, bir şəxs gəlib Ramazan ayında Allahın evində Qəhərdir gecəsində namaz halında arxadan Hz. Əleyhissalamun mübarək başına qəzər bəndirir. Bu kifayətdir ki, ağıllı insanlar başa düşsün ki, bu cərayanlar, Əleyhissalam qarşısında duranlar, Əhləbeytə düşmən olanlar nə qədər azğındılar. Yəni Allah təala bir daha Hamıya bunu başa salmaq istəyir ki, insan nə qədər azğın olmalıdır ki, belə bir ayda, belə bir gecədə, belə bir məkanda, belə bir halda namaz alanda bir insana arxadan özə zəhərlənmiş qılıncla zərbə endirə. Bütün bunlar onu göstərir ki, Ər-Rəssal'ın düşmənləri, Əhləbeyt'in düşmənləri dərin azğınlıqdadılar və azğınlıqları da açıq-aşkardır. Bunu başa düşmədən insan həqiqəti anlaya bilməz bilməz. Peyğəmbərimiz Həzət Əliyə sallallahu əleyhi və səlləmə deyəndə ki: "Ya Əli, e, səni bu gecədə zərbətləyəcəklər." Mən Əleləlləslamın e, cavabını sizə qeyd eləyirəm. İnşallah növbəti gecədə barədə geniş və ətraflı danışaram. Faqultu ya Rasulullah. İmam Əliyə sallallahu əleyhi və səlləm buyurur ki, bizə peyğəmbər deyəndə ki, mənə peyğəmbər deyəndə ki, bu gecədə səni zərbətləyəcəklər." Deyə demək Allahın rasulu və zālka fī salāmatin min dīnī mən dīnimdə salamat olacağam dīnimdə olacağam baxın əl-əleyhissaləmin cavabına verdiyi suala on əl-əleyhissaləmin peyğəmbərin ə, ona dediyi o ə, mühüm məsələnin cavabında baxın nə deyir əl-əleyhissaləm həzətindən Əl peyğəmbərdən nə soruşur fī salāmatin min dīnī dini. mən dīnimdə olacağam fə qala fi salamatin min dinik bəli sən dinində salamat olacaqsan nə deməkdir əzizəlləhəssəlam ələhəssəlam demək istəyir yəni mən öz yolumda olacağam öz xəttimdə olacağam allahın yolunda o siratıl müstəqimdə olacağam inşallah bu gələcəkdə də barədə geniş danışacağam salamatəm min dinin nədir insanların Böyük əksəriyyəti belə məqamda soruşar ki, kim məni vuracaq? Mən necə bunun qarşısını ala biləcəm? Niyə məni vuracaq? Mən ona nə eləmişəm? Bu suallar böyük əksər insanların maraqlandıracaq. Əlaheylə salamə heç onlar maraqlandırmır. Deyirəm mən dinimdə olacağam ya yox. Yəni mənim üçün önəmli budur. Mən dinimin yanında olacağam, Allahın xəttində olacağam ya yox. Baxın, bu gecədə Əli Əleyhissəlamı zər zərbətlanmasını peyğəmbərimiz buyurur, Əli Əleyhissəlama xəbər verir, Əli Əleyhissəlam baxın cavabında nə deyir? Mən harda olacağam, dinimdə olacağam ya yox? Bilirdi, dinimdə olacağam. Əli Əleyhissəlam bunu gözəl bilirdi. Peyğəmbər ona xəbər vermişdi, o cənnət əhli idi. Bizə mesaj verir, bəşərə mesaj verir ki, ən əhəmiyyətli məsələ budur. Onun hamdı məsələ budur ki, siz Allah yolundasınızsa ondan qorxmayın. Öləcəksiz, qalacaqsınız. O qədər də önəmli deyil. Yox, Allah yolunda değilsinizsə, dində değilsinizsə, zahirən özünüzə elə göstərirsizsə, əslində siz bədbəxtsiniz. Siz səhvdəsiniz. Oyanın, özünüzü tapın və düz yola gəlin. Allah inşallah bizi bu gecələrin hörmətinə, bu gecənin şahidinin hörmətinə Başlayanlardan eləsin. Dəyərlilə izləcilər, mən Əl-Ələsəlamın şəhadəti münasibəti ilə qarşıdan gələn şəhadət münasibətləri ilə sizə dərin hüzünlə başsağlığı verirəm. İnşallah növbəti gecədə bu barədə geniş və ətraflı danışarıq. Assalamu alaykum və rahmetullah və bərəkatu.